Ermənistan mediası yazır ki, 50 yaşlı Sumqayıt şəhər sakini Gülnarə Tanrıverdiyeva keçən ay Ermənistana gedərək oradan sığınacaq istəyib. O, əvvəlcə İrana, oradan da Ermənistana gedib. Gülnarə Tanrıverdiyeva müsahibəsində bildirib ki, mən Azərbaycanda yaşamaqdan bezmişəm. Qoy bütün dünya, eləcə də Azərbaycan hakimiyyəti görsün ki, insanların haqlarını əlindən alanda necə olur. Məsələ ilə bağlı Xarici İşlər Nazirliyindən açıqlama almaq cəhdlərimiz baş tutmadı.